Kiçik və Orta Biznesin İnkişafı Agentliyi Dövlət Məşğulluq Agentliyinin tərəfdaşlığı ilə Zəfər Kuboku intellektual yarışı təşkil olunub. Əsas məqsəd Zəfər gününün sahibkarlarla birlikdə qeyd edilməsi, sahibkarlar arasında intellektual yarışlara maraqların artırılmasıdır. Yarışda şirkətlərlə birlikdə dövlət qurumları, həmçinin müharibə iştirakçılarından ibarət komanda da iştirak edib. Yekunda birinci, ikinci və üçüncü yer tutan şəxslərə müxtəlif hədiyə və mükafatlar təqdim olunub. Zəfəri bizə yaşadan müharibə iştirakçıları komandasına da xatirə hədiyyəsi təqdim edilib.